Çox sağ olun. Təşəkkür edirəm Tayır müəllim. Mən də həmkarlarıma qoşularaq Azərbaycanın şanlı tarix səhifəsi olan Ali Baş Komandamızın rəhbərliyi altında Azərbaycan ordusunun elde etdiyi zəfər münasibəti ilə bütün həmkarlarımı, tutmuş iştirakçıları təbrik edirəm və Zəfər Günü bayramımızın mübarək olmasını diləyirəm. Bildiyiniz kimi ümumi büdcənin tərkib hissəsi kimi həm Dövlət Sosial Müdafiə Fondunun büdcəsi, eyni zamanda da İşsizlik Sığorta Fondunun büdcəsi də Milli Məclisə təqdim olunmuşdur. Növbəti il də Dövlət Sosial Müdafiə Fondunun gəlirləri 5 milyard 307 milyon manat və ya cari ilə müqayisədə 161 milyon manat artıq proqnozlaşdırılır. Bu deməli artımın sektorlar üzrə bölgüsünə baxdıqda xüsusilə məcburi dövlət sosial sığorta haqqları üzrə ciddi artımlar görürük. 18%-lik bir artım proqnozlaşdırılıb ki, bu da cari ilə müqayisədə 645 milyon manat artıq deməkdir. Bunun e, büdcə təşkilatları üzrə artım 364 milyon və ya 27%, qeyri-büdcə təşkilatları üzrə isə artım 13% və ya 282 milyon olaraq proqnozlaşdırılır. Eyni zamanda məcburi dövlət sosial sığorta haqqlarının artımı artımından irəli gələrək dövlət öhdəliklərinin maliyyələşdirilməsi üçün dövlət büdcəsindən edilən transferin məbləği də 486 milyon manat azaldılır. Artıq hörmətli əmçialarımız bunu qeyd etdilər, vurğulayaq ki, əgər 2018-ci ildə transferin payı Dövlət Sosial Müdafiə Fondunun gəlirlərində 35.6%, 17-ci ildə baxsa 38 faizid isə növbəti ilə artıq bu cəmi 21.6% düşəcəkdi. Yəni demək olar ki, Dövlət Sosial Müdafiə Fondunun büdcəsinin 80% sosial sığorta axları hesabından formalaşacaq ki, bu da çox əhəmiylidir ki, fondun maliyyə müstəqilliyi təmin olunsun, eyni zamanda onun tərəfindən müvafiq islahatlar həyata keçirilsin. Əlbəttə sosial sığortaqların artmasında çox ciddi paya məs həmkarımın həm qeyd etdiyi kimi iqtisadiyyat nazirliyi, vergi orqanları və e, deməli digər aidət bizim strukturlarımızın əlaqələndirilmiş işinin nəticəsidir. Eyni zamanda da cənab prezidentin ardıcıl olaraq həyata keçirdiyi sosial islahatlar bu çərçivədə əmək haqqının artırılması və digər istiqamətdə əldə edilən artımlarla da ki, son nəticə sosial sığortaların artması ilə nəticələnir. Paralel olaraq tərəfimizdən Dövlət Sosial Müdafiə Fondu deməli tərəfindən ardıcıl olaraq xərclərin də monitorinqə keçirilir ki, bu xərclər çərçivəsində də əlavə ödənişlərin qarşısı tam şəkildə alınsın. Əgər e, növbəti e, deməli xərcləri cari ildən 3.1% artıq olmaqla 161 milyon manat artımı olmaqla 5.307 milyon e, deməli məbləğində qiymətləndirilir ki, bunun 4.951 milyon manatı əmək pensiyaları üzrə, 182 milyon manatı deməli məcburi dövlət sosial sığorta haqları hesabına ödənilən məcubinatlar üzrə planlaşdırılır və mən burada xüsusi olaraq vurğulayım ki, MDS üzrə məcubinatların məbləği gələn il 46 faiz artımla və ya 57 milyon manat artımla müəyyən edilmişdir. Bunun da əsas səbəbi bu istiqamətdə aparılan sosial islahatların maliyyə təminatını həyata keçirməkdir. Eyni zamanda xərclərin optimallaşdırılması, əsassız pensiya işlərinin ləğvi üzrə də aparılan işlər nəticəsində cari ilin 9 ayına ə, baxdıqda 18-ci ildə 25 milyon, 19-cu ildə 133 milyon, 20-ci ildə 246 milyon, cari ilin ə, 10 aylıq rəqəmi üzrə isə təqribən 500 milyon manat məbləğində əsassız və saxta pensiya işləri ləğv edilmişdir ki, müvafiq indeksasiya əmsalları tətbiq etsək bu övirlikdə 600 milyon manatlıq bir qənaət deməkdir. Xərclərin ə, deməli və mi xərclərinin e, dinamikasına da baxsaq 18-ci ildə Dövlət Sosial Müdafiə Fondunun ümumi xərcləri 3 milyard 757 milyon idisə, artıq növbəti ildə bu 5 milyard 306 milyona çatır və beləliklə təqribən e, 4 il ərzində biz 1 milyard yarımlıq e, əhali ödənişlərinin payını artıra bilərik ki, bu da elbetde ki, hökumətin həyata keçirdiyi sosial yönümlü vətəndaş rifahına indekslənmiş siyasətin bir daha göstəricisidir cari ilin 10 ayında orta pensiyanın aylıq məbləğini biz 331 manat olaraq qiymətləndiririk. Növbəti də bu məbləğin artaraq 345 manata çatmasını, yaşa görə ödənmək pensiyansının isə 358 manattan 375 manata qalxmasını gözləyirik ki, bu da bir məna ilə ölkədə həm minimal pensiyaların, ə, az təminatlı ailələrin, sosial cəhətdən həssas ailələrin sosial rifahının dəstəklənməsi, eyni zamanda da orta pensiya məbləğinin artaraq əhalinin layihənin həyat səviyyəsinin təmin olunması üçün verilən növbəti bir dəstək tədbiri olacaqdır. Məcburi dövlət sosial sığorta haqqı hesabına ödənilən müəyyənatların dinamikasında isə qeyd etdiyim kimi 46% artım gözlənilir və növbəti ildə bu istiqamət üçün 182 milyon manat məbləğində deməli vəsait nəzarət tutulmuşdur ki, bu vəsaitlərdə əsasən əmək qabiliyyətinin müvəqqəti itirilməsinə görə, uşağın anadan olmasına görə, dəfn üçün, hamiləliyə və doğuma görə və 3 yaşına çatana dair uşaqlara qulluqla əlaqədar olan müavinatlardır. Paralel olaraq vurğulamaq istəyirəm ki, fondun fəaliyyəti üzrə ömrülükdə artıq 66 xidmət tam şəkildə elektronlaşdırılmışdır və son ildə 312 min vətəndaşımıza proaktiv təyinatlar aparılmışdır. Bu isə həmin sayı, yəni 312 min insanın hər hansı bir qapını döymədən, sıfır e, elektron platformalar üzərindən öz sosial hüquqlarını reallaşdırması deməkdir. Paralel olaraq bütün ölkə üzrə fərdi uçot sistemi tam şəkildə mərkəzləşdirilmişdir və bu zaman benefisiarı bilinməyən 1.1 milyard manat vəsait aşkar olunaraq konkret şəxslərin fərdi hesablarına işlənmişdir və həmin şəxslərin sosial təminat hüquqlarının genişlənməsinə səbəb olmuşdur. Digər tərəfdən fond tərəfindən ölkə üzrə məhkəmə mübahisələrində iştirak mərkəzləşdirilmişdir və bu islahatın nəticəsində <coughs> Dövlət Sosial Müdafiə Fondunun əleyhinə qüvvəyə minmiş məhkəmə qərarlarının sayı 2017-ci ildəki 12 minindən 2021-ci ilin 8 ayında cəmi 465 işə düşmüşdür. Yəni e, deməli işlərin uzudulmuş işlərinin sayı 96 faiz azalmışdır. Məbləğ olaraq isə 63 milyon manattan cəmi 1.7 milyon manata enmişdir. Yəni məbləğ olaraq da 97 faiz azalma olmuşdur. Bu da ana segmentlərdən biri idi. Bilirsiniz, əsassız müxtəlif qərarlar vasitəsilə saxta pensiya işlərinin formalaşdırılması və bunun əsəbinə ilə təqribən 65-80 milyon manatda köhnə dövrə ödənişlər yaradılırdı ki, bunun da qarşısı artıq kəsilmişdir. Eyni zamanda ölkə üzrə maliyyə və mühasibatlıq işi tam şəkildə mərkəzləşdirilmişdir və vahid xəznədarlığ təmin edilmişdir. Hazırda isə ölkə üzrə sosial ödənişlərin təyinatı mərkəzləşdirilir. Artıq 46 rayon üzrə tam mərkəzləşibdir. İlin sonuna da proses yekunlaşacaqdır və burada tək pensiyalardan söhbət getmir, eyni zamanda müəyyən təqaüdlərin elektronlaşdırıla bilməyənlərin hər birinin tam şəkildə mərkəzləşdirilməsi planlaşdırılır və arxiv sənədlərinin mərkəzləşdirilməsi və inventarizasiya sayta keçirilir. Bu çərçivədə də yüksək məbləğli pensiyalar üzrə saxtalaşdırılmış işlər hamısı ləğv edilir. Ünvanlı sosial yardımına da toxunuldu. Növbəti də ehtiyac meyarının artırılması eyni zamanda parallel olaraq nəzarət tədbirlərinin gücləndirilməsi planlaşdırılır. Artıq e, deməli 16 rayon üzrə ünvanlı sosial yardımın yoxlanması mərkəzləşdirilmişdir. İlin sonuna qədər bu 46 rayona çatdırılacaqdır və bu çərçivədə ə, haqqı çatan insanların əl çatanlığı təmin edilməklə bu ə, ünvanlı sosial yardım mexanizminin ünvanlığını ə, əldə etməyə köməkləşdiririk. Digər layihə kimi işdən sığorta fondunun rəqəmlərini də qısa şəkildə təqdim etmək istəyirəm. Diqqətinizə növbəti üçün işdən sığorta fondu 180 milyon manat məbləğində proqnozlaşdırılır. Bu cari ilə münasibətdə 14% və ya 22,6 milyon manatlıq artım deməkdir. E, burada da biz e, tendensiyə fikir versək, 20-ci ildə təsdiq olunmuş büdcəmiz 151 milyon manat idi. Bu il üçün təsdiq olunmuş büdcə 157 milyon manat, növbəti ildə isə dediyim kimi 180 milyon manatlıq biz büdcə ilə məşğulluq tədbirlərinə dəstək verməyə çalışacağıq işdən sığorta haqqı yığımları keçən ilə müqayisədə 14% və ya 16 milyon manat artımla proqnozlaşdırılır. Burada da büdcə təşkilatları üzrə artım 30% və ya 10 milyon manat məbləğində, qeyri-büdcə təşkilatları üzrə isə 7.5% və ya 6.5 milyon manat məbləğində proqnozlaşdırılır. Ümumilikdə işdən sığorta büdcəsini 93 milyon manat, yəni 68% qeyri-büdcə təşkilatları, 43 milyon manat, 32% isə büdcə təkliflərinin payına formalaşacaqdır. İşdən sığorta fondunun xərcləri qismində işsizlik sığorta ödənişlərinin artırılması planlaşdırılır. Növbəti ildə təqribən 4 milyon manata yaxın əlavə vəsait bu istiqamətin yönləndirilməklə 8.5 milyon manat müəyyən edilmişdir və burada da qanunla dəyişiklik çərçivəsində həm işdən sığorta e, hadisəsinin baş verməsindən sonra gözləmə müddətinin və staj tələbinin azaldılması hesabına düşünürük ki illik təqribən əlavə 2000 nəfər bu müdafiə tədbiri çərçivəsində əhatə olunma bilinəcəkdir. Paralel olaraq peşə hazırlığı və əlavə peşə təcrübənin təşkili xərcləri ciddi şəkildə artırılır və ümumiyyətlə aktiv məşğulluq tədbirləri proqramı çərçivəsində ən önəm verdiyimiz istiqamətlərdən biri də məhz peşə hazırlığıdır. Növbəti ildə biz peşə hazırlığı mərkəzlərinin və eyni zamanda Dövlət özəl tərəfdaşlığı çərçivəsində özəl şirkətlərin dəstəyi ilə 4200-dən çox mütəxəssis hazırlığını planlaşdırırıq və plan olaraq da müəyyən edilib ki, ən azı 1000 mütəxəssis sırf ISO sertifikasiyası plan peşələr üzrə bu sertifikatlı işçi qüvvəsinə çevrilsin. Əlbəttə ildirən ilə bu rəqəmin genişləndirilməsi planlaşdırılır. Yeni peşə hazırlığı mərkəzləri açıldıqca, özəl sektorumuzda maksimal cəlb etməklə bizim planımız ondan ibarətdir ki, illik peşə hazırlığı 10 minin üzərinə qaldırılsın və onun da 30% ISO sertifikatlı mütəxəssislər olsun. Digər ana istiqamətimiz aktiv məşğulluq tədbirlərindən biri olaraq özünü məşğulluq tədbirlərinin təşkilidir ki, növbəti ilə Bu məqsədlər üçün 76 milyon manat məbləğ ayrılmışdır və cari ilə müqayisədə bu 7.5 milyon manat artıqdır. Bildiyiniz kimi, özünü məşğulluq proqramı ölkə başçısının işsiz və sosial cəhtdən həssas şəxslər üçün təşəbbüslə irəli sürdüyü geniş bir proqramdır və son illər ərzində bu proqramın həcmi 15 dəfədən çox artmışdır. Cari ildə 16000 ailədə kiçik ailə təsərrüfatının yaradılması planlaşdırılır. Növbəti ildə də yenə də 16500 ailədə kiçik mikro təsərrüfatların yaradılması planlaşdırılır. Burada 10000 ailə özünün işçilər sığorta fondu hesabına, 5000 ailə 6000 ailə Dünya Bankı layihə hesabına 500 Ayla isə bizim sosial tərəfdaşlarımız olan banklar və digər ə, tərəfdaşlar hesabına maliyyələşdiriləcəkdir və özünü məşğulluq proqramının əlbəttə ki, genişləndirilməsi məşğulluq xidmətləri portfelinə çox ciddi bir dəstək verəcəkdir. Digər aktiv məşğulluq tədbirləri çərçivəsində həm sosial iş yerlərində əmək haqqının bir hissəsinin maliyyələşdirilməsi, həm hərbi qadından ictimai işlərinin təşkili, əmək yarmaqların, əmək birzələrin təşkili peşə yönünə dair məsləhət xidmətləri və digər bu kimi istiqamətlərə də ə, ümumilikdə təqribən 8.5 milyon manat vəsait ayrılır və bu proqramlar çərçivəsində də 54 min nəfərə müvafiq ə, peşə xidməti dəstəyi göstəriləcəkdir. Paralel olaraq mobil peşə layihəsi, bacar virtual platforması, Alo karyera, sülh hazırlığı və bu digər bu kimi layihədər hesabına həm elektron məşğulluq xidmətlərinin əhatə dairəsi genişləndiriləcəkdir. Eyni zamanda da, eee, peşə standartların hazırlanması üzərində də iş aparılacaqdır. Artıq 520 peşə üzrə standartlar hazırlanaraq e-sosial internet portalı vasitəsilə e, vətəndaşların istifadəsinə təqdim olunmuşdur. 480 standartın ilin sonuna dək 300 standartın isə gələn il hazırlanması planlaşdırılır. Allah və Rəhman bildirir ki, işdən sıvorta fondu ə, deməli çərçivəsində həm dövlət məşğulluq orqanlarının aparatının və yerli orqanların saxlanma xərci, milli observatoriyanın saxlanma xərci, dost ə, mərkəzlərinin yaradılması istiqamətində birgə maliyyələşdirmə və digər ə, bu kimi layihələrin maliyyələşdirilməsi nəzərdə tutulmuşdur. Əsas ana islahat hədəfi də həm elektron məşğulluq xəritəsinin vəlayətlərlə yaradılması eyni zamanda elektron platformaların genişləndirilməsi ilə əhaliyə daha keyfiyyətli məşğulluq xidmətlərinin göstərilməsidir. Diqqətinizə görə təşəkkür edirəm.